Central Asia countries are facing a big challenge in terms of obsolete pesticides. Due to the Soviet Union period, there is a lot of obsolete pesticides, thousands of thousands in all the Central Asia countries. Həmin dövrdə istifadə olunan pestisitlər, bildiyiniz kimi, hal-hazırda qadağan olunmuş pestisitlər siyahısında olan əsasən DDT, heksaklaran kimi davamlı üzvi çirkləndiricilər olmuşdur. Bu davamlı üzvi çirkləndiricilər öz ətraf mühit üçün, insanlıq üçün öz xüsusi toksikliyi ilə seçilən preparatlardır. Sovet dövründə dağıldıqdan sonra Azərkənd Kimya Birliyinin yerlərdəki nümayəndəliklərindən bu tullantılar toplanılaraq hazırda Jangi pestisid poligonunu kimi fəaliyyət göstərən pestisid poligonunda toplanmış və xüsusi bunkerlərdə saxlanmışdır. Today more than 10,000 tons of Soviet pesticides are there. Most of them are powder pesticides like DDT. There was a little bit of liquid pesticides, 200 tons. This is pose very big risk for the health and environment, and also to economy. In this regard, one of the options to start working and solve the problem is to safeguard the obsolete pesticide. This is what we did in Azerbaijan. Qarşımızda qoyulan tapşırıq kifayət qədər çətin və mürəkkəb bir tapşırıq idi, çünki ərazidə saxlanılan pestisitlər artıq uzun illərdir buradaydı və azbestos və digər tikinti materiallarının qarışığı şəklində olan tullantılar idi. Bu baxımdan beynəlxalq standartlara uyğun olaraq xüsusi qabların alınması, çeşidlənərək yenidən tullantıların zərərsizləşdirilməsi işlərə həyata keçirildi. FAO has been repackaging liquid obsolete pesticide at Jangi polygon. Liquid pesticides are the most dangerous category, and their original packaging was in a very bad shape. At the end, the 210 tons of liquid pesticides were repackaged into new drums and they are now safe and waiting for their final disposal. Milli kadrların kadr potensialının yetiştirilmesi, formalaşdırılması üçün layihə çərçivəsində beynəlxalq mütəxəssislər birlikdə nəzəri və praktiki təlimlər həyata keçirildi. Köhnəlmiş pestisitlərlə mübarizə aparan müvafiq dövlət qurumları ilə onların əməkdaşlarının bacarıqlarının artırılması istiqamətində fəaliyyətlərimiz var və davam etməlidir. Eləcə də həmin qurumun bu mübarizəni aparmaq üçün lazım olan zəruri xüsusi avadanlıq və digər materiallarla təmin edilməsində də biz dəstəyimizi davam etdirməyə hər zaman hazırıq.